Bəli, biz birlikdə güclüyük. Azərbaycan xalqının hər zaman birlik və həmrəlik nümayiş etdirərək, bir-birinə kömək etməyə hazır olması, əl-ələ verərək çətinlik və sınaqlardan birlikdə uzaq çıxması ən gözəl xüsusiyyətlərdən biridir. İrsi qan xəstəliklərindən, xüsusilə də talasimiyadan əziyyət çəkən insanlara kömək məqsədi ilə Heydər Əliyev Fondu tərəfindən başlanılmış qan vermə aksiyasına və çağırışına Milli Məclis də qoşulub. Aksiyada Milli Məclisin sədri Sahibə Qafarova, deputatlar, Milli Məclis aparatının və işlər idarəsində əməkdaşları iştirak edib. Parlamentdə təşkil olunan aksiyada əvvəlcə tibbi briqadanın həkim hematoloqları tərəfindən hər bir donorun sağlamlığı müəyyənləşdirilib. Səhhətində problemi olmayan donorlardan həkim nəzarət altında qan götürülüb. Donorlar bu cür aksiyaların keçirilməsini yüksək qiymətləndiriblər. Götürülən qan nümunələri laboratoriyada müayinə edildikdən sonra irsi qan xəstəliklərindən əziyyət çəkənlərə yardım etmək məqsədi ilə istifadə olunacaq. Hamı gəlir çox könüllü şəkildə irsi xəstəliyi olan, yəni irsi qan xəstəliyi olan insanlara kömək məqsədi ilə bu təşəbbüsə qoşulub. Bu, həqiqətən də çox humanist bir addımdır. Hamı bu təşəbbüsdə, sağlam insanların hamısı bu təşəbbüsdə bulunmalıdır ki, həmin xəstələrə biz öz köməkliyimizi